Hər vaxtınız xeyir, dəyərli Dost TV izləyiciləri, xidmətinizdə ilk veriliş olaraq bugün də görüşünüzə gəlmişik. Bugünkü görüşümüzdə sizə Dövlət Məşğulluq Agentliyinin Bakı Regional Məşğulluq Filialının fəaliyyəti ilə bağlı məlumat verəcəyik. Gözünüz bizdə olsun. Abdurrahman, xoş gördük sizi. Salam, xoş gəlmişsiniz. Necədir işlər? Sağ olun, var olun. Siz necəsiniz? Yaxşı olasınız. Təşəkkür ederim. Bakı Regional Məşğulluq Filialının fəaliyyəti ilə izləyicilərimizi tanış eləməyə gəlmişik. Xoş gəldiniz. Zəhmət olmasa çox sağ olun, təşəkkür edirik. Məlumat verərdiniz ümumiyyətlə filial nə vaxtdan yaradılıb, yaradılma məqsədi nədir? Bakı Regional Məşğulluq Filialı 15 mart 2022-ci ildən fəaliyyətə başlayıb. Bu, Bakı şəhərində 12 inzibati rayon və 59 qəsəbələrdən ibarət ərazini əhatə edir. Biz Bakı şəhərində yaşayan bütün vətəndaşlarımıza xidmət edirik. 15 yaşı tamam olan və 15 yaşından yuxarı əmək qabiliyyəti istənilən vətəndaşlarımız bizə müraciət edə bilər. Kifayət qədər böyük bir kontingentə xidmət göstərirsiniz və bilirəm ki, bu həm də məsuliyyətli bir işdir. Ümumiyyətlə, bu geridə qoyduğumuz dövrdə filialın belə deyək, nailiyyətləri nədən ibarətdir, hansı layihələri icra eləmisiniz, ümumiyyətlə, fəaliyyət nədən ibarətdir, bu Bakı Regional Məşğulluq Filialı hansı bölmələrdən təşkil olunub, işini necə qurur, bunlar haqqında da məlumat verərsiniz. Filialımızda 3 şöbə var. Sənədlərlə iş şöbəsi, təhlil və tərəfdaşlarla iş şöbəsi, işsiz şəxslərlə iş şöbəsi. Biz bu şöbələrlə bərabər vətəndaşlarımıza aktiv məşğulluq tədbirlərinin icrasında vətəndaşlarımıza xidmət göstəririk. Eyni zamanda pasiv məşğulluq tədbirlərimiz də var. Bu layihə çərçivəsində agentliyimizin fəaliyyət istiqaməti yönündə biz əmək yarmarkaları, dəyirmi masalar, peşə yönü məsləhət xidmətləri həm orta məktəblərdə, həm vətəndaşlarımıza yönəlik. Eyni zamanda üzrü məşğulluq tədbirlərimizi həyata keçiririk. Ee, 2025-ci ildə biz əmək yarmarkaları təşkil etdik. 13 əmək yarmarkası təşkil etmişik. Bu əmək yarmarkalarının 7-si böyük, 6-sı kiçik çaplı əmək yarmarkasıdır. Qarşıda 5-də və 7-sində yəni böyük əmək yarmarkalarımız var. Demək olar ki, hər aya ən azı bir əmək yarmarkası planlaşdırırıq. Əmək yarmarkalarının təşkilində əsas məqsədimiz işsiz və şaxtaran şəxslərlə işə götürənləri bir araya gətirməkdir. Burada həm işsiz və şaxtaran şəxslərin rahat işə götürənlərə əl çatanlığını təmin etmək, həm də işə götürənlərin əmək bazarının tələblərinə uyğun peşə və vərdişləri, bacarığı olan vətəndaşlarımızla onları təmin etməkdən ibarətdir. Onun xaricində biz işə götürənlərlə həm dəyirmi masalarla, həm birə-bir görüşlər təşkil edirik, onları həm ziyarət edirik, onları filialımızda görüşlərini təşkil edirik. Eyni zamanda vətəndaşlarımıza peşə yönü məsləhət xidməti veririk. Əgər karyera məsləhətçilərimiz onların əmək peşə və bacarığını üzə çıxardıqdan sonra həm işə götürənlərə təqdim edir. Əgər peşə və bacarığı olmayan vətəndaşlarımız varsa, peşə hazırlıq kurslarına cəlb edirik və bizim 175 adda peşə hazırlıq kursu məhsulumuz var ki, biz onları yetişdirib əmək bazarına qazandırırıq. Kifayət qədər böyük bir rəqəm. Bəli, bəli. Habil müəllim, bəs belə deyək, iş axtaranlardan danışdıq, həm də belə deyək, işə götürənlərdən danışdıq. Ümumiyyətlə, filial iş axtaran vətəndaşları necə tapır? Ümumiyyətlə, müraciət qaydaları necədir? Siz özünüz mü gedib tapırsınız, onlar mı müraciət edirlər sizə? Bizdə yanaşma daha müasirdir. Biz işə götürənləri, biz onları axtarırıq, gedirik, ziyarət edirik, fəaliyyət istiqamətlərimizi izah edirik. Onlarla ofislərində görüşürük, onların buraya gəlmək üçün əziyyət çəkməyini gözləmirik. Amma elə olur ki, onların ofisdə görüşmə şəraiti olmadıqda bizim filialımızda şərait var, onlarda görüşləri burada da təşkil edə bilirik, onların istəyinə bağlı. Bəs vətəndaşların münasibətdə, yəni vətəndaşlar özləri gəlirlər, filiala yaxınlaşırlar, siz qeydiyyat alıb sonra onları qiymətləndirirsiniz, yoxsa? Deməli, bizə müraciət edən vətəndaşlarımız gün ərzində ortalama 180-300-ə qədər vətəndaşlarımız müraciət edir. Müraciət əsnasında biz onları qeydiyyatçılarımız, əməkdaşlarımıza yaxınlaşırlar, onların iş axtaran kimi qeydiyyata alırlar. Əgər qanunvericiliyin tələblərinə uyğunluq olsa, onlara işsiz statusu verilir və daha sonra karyera məsləhətçilərinə yönəldilir.
Karyera məsləhətçiləri vətəndaşlarımızı sorğuya cəlb edirlər və bu yarım saat təxminən tutur bu vaxt. 30-dan çox sual verilir. Sual verməkdən məqsəd ondan ibarətdir ki, vətəndaşlarımızın peşə və bacarığını və qabiliyyətini üzə çıxartmaqdan ibarətdir ki, onlar nəyi bacarır, hansı peşənin sahibidir və yaxud da hansı peşəni istəyir. Bir növ Qiymətləndirmə olur və oradakı bacarığa uyğun biz onların aktiv məşğulluq tədbirlərinə yönəldirik. Məsələn, işə düzəltməklə onların bacarığı varsa, əmək bazarının tələblərinə uyğun işə sahibkarlara yönəldirik, işə götürənlərə yönəldirik, göndəriş veririk. Əgər onların peşə və bacarığı istəyi var, amma bacarığı yoxsa biz peşə hazırlıq kurslarına cəlb edərək onların yetişdirilməsi üçün iş aparırıq. Şəxsi biznesini qurmaq istəyənlərə də yenə orada hansı sahəni onlar bacarırsa o sahə üzrə qeydiyyat alıb növbəliyə yazırıq. Daha sonra aktivlərlə təmin edirik ki, onlar daha sonra öz biznesini, kiçik biznesini qura bilirlər. Günel xanım, nə ilə bağlı müraciət eləmişdiniz? Mən bakalavr və magistr təhsilini bitirmişəm fizika ixtisası üzrə. Onun üzərindən iş axtarıram. Hal-hazırda müraciət etmişdim, vakansiyalarla maraqlandım. Bundan əlavə peşə kurslarıyla da maraqlandım və peşə kurslarına yönləndirilmişəm. Belə deyək də, peşə kurslarını bitirib birbaşa işə başlamaq məsələsi məqsədə uyğundur. Çünki bəzən özümüz müraciət etdiyimiz halda 3 ay təcrübə, 2 ay təcrübə ödənişsiz olaraq biz işləyirik. Ondan sonra əmək müqaviləsi bağlanır. Ancaq burada təqdim olunan vakansiyalar, yəni peşə kurslarından sonra təqdim olunan vakansiyalar artıq demək olar ki, birbaşa əmək müqaviləsi bağlanır. Vətəndaşlarımız Bakı Regional Məşğulluq Filialına yaxınlaşdıqda ilk olaraq işsiz şəxslərlə iş şöbəsinə yaxınlaşırlar. Buradakı əməkdaşlar isə onlara, belə deyək, ilkin xidmətləri göstərirlər. Salam, xoş gördük. Salam, xoş gəlmisiniz. Çox sağ olun. Sadıq müəllim, ümumiyyətlə vətəndaşlara, belə deyək, müraciət edən vətəndaşlara, işsiz şəxslərə ilkin olaraq siz xidmət göstərirsiniz. Bəli, ilkin qeydiyyat zamanı biz xidmət göstəririk. İlkin olaraq vətəndaş bizim filiala işlə təmin olmaq məqsədi ilə yaxınlaşır. Yaxınlaşdıqda deməli vətəndaşın müraciəti barədə məlumat alınır və ön qeydiyyat masasında məlumat alınır və daha sonra vətəndaş qəbulu alt sistemində vətəndaşın müraciəti ilə bağlı hansı aktiv məşğulluq tədbiri ilə bağlı müraciət edirsə, o ilə bağlı növbə verilir. Vətəndaşa verilən növbə müvafiq olaraq hansı masaya uyğun olarsa, həmin masaya yaxınlaşır və həmin masada əyləşən karyera məsləhətçi vətəndaşa xidmət göstərir. Göstərilən xidmətlərimiz isə bir neçə aktiv məşğulluq tədbirlərindən ibarətdir. Həmin aktiv məşğulluq tədbirlərinə yazılmaq üçün ilkin olaraq vətəndaş əgər qanunaziyyətlə hansısa bir proses yoxdursa, ilkin olaraq iş axtaran və işsiz statusu verilir. İşsiz statusun verilməsi zamanı vətəndaşın şəxsi anketi yenilənir, şəxsi əlaqə nömrəsi, faktiki yaşayış ünvanı və digər hallar qeydiyyata alınır və ondan əlavə vətəndaşla bağlı hər hansısa qeyri bir problem yoxdursa, məsələn 15 yaşdan kiçik deyilsə və yaxud da aktiv əmək müqaviləsi yoxdursa, aktiv öyrəni yoxdursa, əyani tələbə deyilsə və digər bu kimi qanunaziyyət hallar yoxdursa, yerindəcə işsiz statusu verərək fərdi məşğulluq proqramından tərtib olunması, məşğulluq imkanlarının qiymətləndirilməsi məqsədi ilə müvafiq karyera məsləhətçisinə yönləndirilir. Ali təhsilliyəm, hal-hazırda işsizəm, təhsilimə və peşəmə uyğun olaraq işlə bağlı müraciət eləmişdim müvafiq orqana, məni yönləndirsinlər. Hal-hazırda bununla bağlı buradayım. İşsiz və iş axtaran torpaq payı olan vətəndaş karyera məsləhətçisinə yaxınlaşır və onun məşğulluq imkanları qiymətləndirilir. Məşğulluq imkanları qiymətləndirilən zaman burada qiymətləndirmə sualları əsasən 3 meyar üzrə tərtib edilmişdir. Birinci meyar vətəndaşın sosial-demoqrafik göstəriciləri nəzərə alan bir meyardır və suallarımız bununla bağlı olur. İkinci meyar vətəndaşın əmək bazarına təqdim etdiyi bacarıqları və biliklərin ilə bağlı suallardır. Üçüncü meyar isə vətəndaşın əmək bazarındakı gözləntiləri nəzərə alınır və bununla bağlı olan suallar vətəndaşa ünvanlanır və ümumiyyətlə vətəndaş bura müraciət edən zaman ilk öncə biz onun tələbatının müəyyən edilməsi ilə başlayırıq, daha sonra isə məşğul imkanlarını qiymətləndiririk və
bu verdiyimiz suallar, məşğul imkanların qiymətləndirilməsi ortalama 30-40 arası suallardan ibarət olur. Alt suallarla birlikdə maksimum 40 suala yaxın olur və vətəndaşa suallar ünvanlandıqdan sonra vətəndaş sualları cavablandırılır. Məşğul imkanların təsdiqlənməsi üçün vətəndaşın elektron kabinetinə göndərilir və vətəndaş sima proqramından qeydiyyatdan keçərək öz elektron kabinetində öz məşğul imkanlarını təsdiq edir. Təsdiq etdikdən sonra isə məşğul imkanların qiymətləndirilməsi əsasında sistem avtomatik qaydada fərdi məşğulluq proqramı tərtib edir vətəndaş üçün və fərdi məşğulluq proqramı bizim vətəndaşla görəcəyimiz işlər barəsində olan bir aktiv məşğulluq tədbirlərini özündə əks etdirən bir proqramdır. Fərdi məşğulluq proqramının hansı aktiv məşğulluq tədbirləri daxildir, onlar haqqında məlumat verək. İlk öncə vətəndaşa peşəyönümlü məsləhət xidmətidir. Yəni burada vətəndaşın biz tələbatını müəyyənləşdiririk, onunla peşəyönümlü məsləhət xidməti ilə bağlı suallar veririk və onun verdiyi suallar əsasında biz vətəndaşla məşğulluq orqanı olaraq hansı xidmətləri göstərəcəyik, onları müəyyənləşdiririk. Daha sonra bu fərdi məşğulluq proqramında işə düzəltmə fəaliyyəti olur. Yəni vətəndaş bizə müraciət edən zaman hansı istiqamətlərdə iş axtarırsa, vakansiya bankından biz vətəndaşa uyğun iş yerlərini axtarış veririk və aktiv olan vakansiyalara vətəndaşı yönləndirmə edirik. Və vakansiyalar üzrə 5 iş günü müddətində işə götürən vətəndaşı işə götürüb götürməməsi barəsində qərarı qəbul edir və yenə elektron kabinetdə biz bu qərarı görə bilirik. Vətəndaşın heç bir ixtisasi peşəsi yoxdursa, biz onun əmək bazarına inteqrasiya edilməsi üçün onu peşə kurslarına cəlb olunmasına bağlı dəstək göstəririk və vətəndaş müraciət edən zaman hansı aktiv kurslar mövcuddursa, həmin kurslar barəsində vətəndaşa məlumat verilir. Ona hansı kurslar uyğundur, əmək bazarında hansı kurslara, hansı peşələrə tələbat varsa, bu tələbat barəsində vətəndaş məlumatlandırılır. Daha sonra vətəndaşın istəyi üzrə vətəndaşa peşə istiqamətində biz ixtisas seçimi edirik. Yox, əgər vətəndaş peşə kurslarını istəmirsə, hansısa bir sahə üzrə biliyi, bacarığı konkret varsa və həmin sahədə vətəndaş biznes qurmaq istəyirsə, biz həmin vətəndaşın növbəlliyə daxil edirik, özünün məşğulluq proqramı üzrə müraciətini qeydə alırıq. Aygül xanım, belə bir sualım var. Əgər sizə müraciət edən vətəndaş artıq belə deyək, müəyyən bir əmək stajına malikdirsə və ixtisaslı kadrdırsa, o da mı peşə kurslarına cəlb olunur? Bu vətəndaşın istəyinə bağlı olan bir prosesdir. Əgər özünü təkmilləşdirmək istəyirsə, məsələn, bir mühasibdir vətəndaş, onun ehtiyacı yoxdur mühasibatlıq sayəsində kurslara, amma özünü dil kurslarına gedib təkmilləşdirmək istəyir, dil bacarıqlarını, xarici dil biliklərini. O zaman vətəndaşın əgər aktivdirsə, xarici dil kurslarına qeydiyyatını aparmağımız mümkündür. Bundan əlavə, biz ixtisaslı kadrların əsasən iş axtarışı istiqamətində iş aparırıq. Onların əgər CV-si yoxsa CV hazırlamağına dəstək göstəririk. CV-nin çünki cəlbedici olmağı həmin o ixtisaslı kadrın işə qəbul şansını artırır. Ona görə də əsasən CV hazırlamağına dəstək göstəririk və həmçinin əmək yarmarkaları təşkil olunursa, həmin vətəndaşın işsiz şəxsin biz əmək yarmarkalarına yönləndirməsinə dəstək göstəririk. Əmək yarmarkalarında iştirak həmin ixtisaslı kadra bir neçə üstünlüklər verir. Yəni orada müəssisə ilə birbaşa kontaktda olmaq şansı yaranır və öz CV-sini şirkətə birbaşa yönləndirir. Həmçinin şirkət müsahibələr dəvət edir. Bəzən onlara elə əmək yarmarkasındaca müsahibədən keçirə bilir, müəyyən uyğunluğunu, vakansiya uyğunluğunu ilkin olaraq bildirə bilir vətəndaşa. Bakı Regional Məşğulluq Filialına gün ərzində təxminən 180-300-ə yaxın arasında bir vətəndaş müraciəti daxil olur və bu vətəndaşların müraciətlərini də burada fəaliyyət göstərən 50-yə yaxın karyera məsləhətçisi cavablandırır və müvafiq tövsiyələrini verirlər. Ümumiyyətlə, belə deyək də, əmək yarmarkalarında biz bayaq danışdıq. Vətəndaşlara ən çox maraqlandıran sahələrdən biri də peşələrdir ki, orada hansı peşələr üzrə, hansı vakansiyalar təqdim olunacaq. Ümumiyyətlə, bunlar necə seçilir, necə müəyyən edirsiniz ki, məsələn, biz bu regionda, bu ərazidə yarmarka keçiririk və burada məhz bu peşələrə ehtiyac var. Biz əmək yarmarkasını təşkil edərkən Bakının müxtəlif istiqamətlərində, rayonlarında keçirik. Demək olar ki, inzibati rayonların hər birində təşkil edirik. Hansı rayonda təşkil ediriksə, o rayonun spesifik ağırlığına uyğun peşə və ixtisaslara olan tələbə uyğun vətəndaşlarımızı həm cəlb edirik, həm də o sahədə fəaliyyət göstərən sahibkarları biz o yarmarkaya
dəvət edirik. Yəni bəzən olur ki, kənardan da dəvət etdiyimiz olur. Məsələn, tutalım sənaye ağırlıqlı bir bölgədə yarmarka təşkil etdiyimiz zaman sənayeyə tələbinə uyğun peşə və bacarığı olan vətəndaşlarımızı dəvət edirik. O sahəyə uyğun digər bölgələrdəki sahibkarları, işə götürənləri dəvət edirik. Axırıncı dəfə bizim Texniki Universitetdə əmək yarmarkamız oldu, böyük əmək yarmarkamız. Orada demək olar ki, 90-dan çox işə götürən iştirak etdi. Burada universitetin məzunları, bu ilki məzunları və daha əvvəlki məzunlarının ixtisaslarına uyğun işə götürənləri həm dəvət etdik, həm də ətrafda yaşayan həmin spesifik peşələrə uyğun sahəsi, bacarığı olan işçi və iş axtaranları dəvət etdik. Çox gözəl yarmarkamız oldu. Bizim növbəti yarmarkamız, əmək yarmarkamız İqtisad Universitetində olacaq. Məsələn, orada iqtisad məzunlarının bütün sahələrə əlçatanlığı olduğu üçün artıq daha geniş yarmarka düşünürük. Həm sənaye sahəsi, istehsal, xidmət, kənd təsərrüfatı, istənilən sahə üzrə orada mütəxəssislər yetişdiyi üçün artıq daha geniş işçi və iş axtaranları cəlb edəcək, həm məzunları, həm əvvəlki məzunları. Belə başa düşdüm ki, Abil müəllim, bir sözlə biz vakansiyaları, peşələri vətəndaşların ünvanına aparırıq əmək yarmarkaları vasitəsilə və xüsusilə də tələbələrin bu işə cəlb olunması da yəni əlbəttə ki, xüsusi əhəmiyyətə malikdir. Çünki artıq onlar məzun olurlar və həyata yeni addımlarını atırlar, bu belə deyək də əmək baxımından. Ümumiyyətlə, filialın növbəti hədəfləri nədən ibarətdir? Nələri hədəfləyirsiniz? Biz həm növbəti daha böyük əmək yarmarkaları, aktiv məşğul tədbirlər çərçivəsində təşkil edəcəyik. Gələcək hədəflərimiz ondan ibarətdir ki, biz Bakı şəhərində işsiz vətəndaşlarımızın daha əksəriyyətini işlə təmin etməkdir hədəfimiz. Düzdür, əksəriyyətini təmin etmək bəzən mümkün olmur. Həm işsiz və iş axtaranlar özünün istəyinə uyğun bəzən iş olmur, bəzən o artıq özü istəyə uyğun işsizlik sayılır. Amma biz çalışırıq ki, maksimum dərəcədə onların tələblərinə uyğun həm işə götürənlərin vakansiyalarını onlara təqdim edək, həm də işsiz və iş axtaran vətəndaşlarımızı əmək bazarının tələblərinə uyğun yetişdirərək işə götürənlərin tələbini qarşılamaq və bununla da bağlı peşə hazırlıq kurslarımızı daha da aktivləşdirməyi düşünürük. Bu il ərzində, yəni 2025-ci ildə biz 1000-dən çox vətəndaşımızı peşə hazırlıq kursuna cəlb etmişik. 4200-dən çox hansı ki, vətəndaşlarımıza peşə yönümlü məsləhət xidməti vermişik. Təhlil və tərəfdaşlarla iş şöbəsi olaraq gündəlik əsasda gördüyümüz işin əsas hissəsi müəssisələr ilə əlaqələrin qurulmasıdır. Bu əlaqələr iki formatdakı həyata keçirilir, zənglər vasitəsilə və görüşlər keçirmə vasitəsilə və biz gündəlik əsasda keçirdiyimiz görüşləri və zəngləri əmasda sosial tərəfdaşlar reyestrində portfel üzrə hərəkətli edərək görülən işləri orada qeydiyyatına aparırıq. Eyni zamanda agentliyimizin fəaliyyət istiqaməti və aktiv layihələr haqqında işə götürənlərə ayda minimum 2-3 dəfə təşkil edilən dəyirmi masalar vasitəsilə də məlumat ötürürük. Bununla belə biz Bakı üzrə keçirilən əmək yarmarkalarının təşkil edilməsində və digər tədbirlərin təşkil edilməsində də bununla da məşğul oluruq. Keçirilən görüşlərdə Dövlət Məşğulluq Agentliyinin fəaliyyət istiqamətləri, eyni zamanda layihələr haqqında, xüsusən də müəssisələrə şamil edilən kvota öhdəliyi haqqında ətraflı məlumat verilir. Rübli olaraq kvota öhdəliyi haqqında məlumat xarakterli şirkətlərə meyllər göndərilir. Həmçinin də keçirilən dəyirmi masalarda da vakansiya bankı, kvota öhdəliyi və digər müəssisələrin üzərinə şamil edilən hüquqi öhdəliklər haqqında məlumat verilir. Elə peşə kurslarından danışmışkən, ümumiyyətlə bu müddət nə qədər bir dövrə əhatə edir? Yəni bir vətəndaşın peşə kurslarını keçməsi üçün. Bəzi sahələr var ki, qısa müddətli olur, 1 ay, 3 ay. Bəziləri var ki, 6 ay müddətinə biz onları öyrətməliyik. Kurs müddətinə biz onlara minimum əmək haqqı qədər təqaüd ödəyirik. Eyni zamanda kurs keçən müəllimlərə həm maaş ödənilir. Bu peşə kursları sadəcə bizim peşə hazırlıq mərkəzlərində deyil, eyni zamanda müəssisələrin özündə təşkil edirik ki, onlar öz siyasətini daha yaxşı öyrətsinlər vətəndaşlarımıza. Məzun olduqdan sonra onları sertifikatına təmin edirik, hansı ki, dünyada tanınan sertifikatdır
və artıq vətəndaşlarımız əmək bazarında öz aktivliyini, öz işə tapmaq üçün rahatlığı təmin edə bilirlər o sertifikat sayəsində. Biz universitetlər olaraq da, ümumiyyətlə peşə kursu olaraq da çalışırıq ki, sadəcə diplom yox, eyni zamanda əmək bazarının tələblərinə uyğun keyfiyyətlərdə vətəndaşlarımızı yetişdirək, yəni bacarıqlar əldə etsinlər. O çox önəmlidir. Bacarıq olmadıqdan sonra sənədin də önəmi olmur. O baxımdan çalışırıq real bazardakı tələblər qarşılansın. Onun üçün də peşə hazırlıq kurslarımız Azərbaycan üzrə fəaliyyət göstərir. Bakıda da bir mərkəzimiz var. O da bizlə aktiv şəkildə fəaliyyətimizi davam etdiririk, yəni paralel şəkildə. Yəni, belə deyək də, o möhkəm zəmin hazırlanır ki, bir vətəndaş artıq bu sahədə peşəkar bir kadra çevrilsin. Bəs o peşə kurslarında hazırlığı keçən mütəxəssislər ki var, onların peşəkarlığı mütəmadi artırılırmı, ümumiyyətlə beynəlxalq təcrübəyə əsaslanırlarmı onlar? Onunla bağlı məlumat. Bizdə işsiz şəxslərin hansı ki peşə kursuna cəlb olunması prosesi gedir. Bu proses həm müəssisədə olduğu üçün ona birbaşa praktikanı öyrənirlər, amma müəssisələr ehtiyac yarandıqda o müəssisələrin özləri o vətəndaşlarımızı hansı ki gələcəkdə işə cəlb etdikdən sonra da əlavə kurslara və yetişməsi üçün digər ölkələrə belə göndərə bilirlər. Bizim o layihələrdə də dəstəyimiz olur, amma əsas fəaliyyətimiz ilkin olaraq onların dayanıqlı məşğulluğunu təmin etməkdir və onun üçün də real peşələrə yiyələnməsini təmin etməkdən ibarətdir. Daha sonraki etabı artıq işə götürən özü icra edir. Biz də lazım olsa dəstək veririk onların seçimində, təmin olunmasında. Bizim işçi və işə axtaran şəxs bazamız var ki, işə götürənlərin istənilən sahə üzrə peşə və bacarığa sahib vətəndaşlarımızı biz onlara təqdim edə bilirik. Onların tələblərini də qarşılaya bilirik. Son olaraq bir sual da verim. Harbiden belə söhbətimiz əsnasında bu sual ağlıma gəldi ki, biz bilirik ki, artıq dünyada bu peşələrlə bağlı yer dəyişmələr çox sürətlə davam edir və müəyyən peşələr var ki, artıq öz aktuallığını itirir və yeni peşələr yaranır və onlara tələbat yaranır. Bu sahədə, yəni bunlar ümumiyyətlə nəzərə alınırmı sizin fəaliyyətinizdə? Suala görə təşəkkür edirəm. Artıq müasir dövrdə peşələr çevik şəkildə dəyişir və yeni peşələr meydana gəlir. Bizim Dövlət Məşğulluq Agentliyi də yeni müasir peşələrlə bağlı öz fəaliyyətini davam etdirir. Məsələn, ən son Azərbaycanda günəş elektrik stansiya, günəş panelləri ilə bağlı böyük layihələr icra olunur ki, biz onunla da bağlı daha 2 il əvvəldən o sahəyə uyğun, peşə və bacarığa uyğun vətəndaşlarımızın təhsilini, yetişdirilməsini təmin etməyə çalışmışıq və bugün bazarda ehtiyac yaranır. Biz görürük ki, o sahədə də xidmətlərimiz var. Eyni zamanda müasir peşə və bacarığı, müasir peşə və sonradan yaranan peşələrə uyğun da bizim peşə hazırlıq kurslarında fəaliyyətimiz var ki, onların da ehtiyacını qarşılayırıq. Bax belə, xidmətinizdəki veriliş olaraq bu dəfə də sizə maraqlı məlumatlar ötürməyə çalışdıq. Dövlət Məşğulluq Agentliyinin Bakı Regional Məşğulluq Filialının fəaliyyəti ilə sizi tanış etdik. Burada göstərilən xidmətlər haqqında məlumat verdik. Bizi izləməyə davam edin. Sağ olun.